Xoş gördük, hörmətli tamaşaçılar, Qərbi Azərbaycan verilişi efirdədir. Qərbi Azərbaycanın yurt yerləri mövzusunda bugünkü hədəfimiz Pəmbək kəndi olacaq. Pəmbək kəndi Göyçə mahallının Basakiçə rayonunda yerləşirdi və rayon mərkəzindən hərisi 35 km məsafədə əsasən Azərbaycanlar yaşayırdı. Əsasən deyəndə ilə ümumiyyətlə Azərbaycanlar yaşayıb, o həmin kənddə heç vaxt erməni qarışıq olmayıbdır. Və kənd bizim Doğma Azərbaycan Respublikası ilə, haradasa Gedəbəy ilə həmsərhəddiydi. Bugün studiyamın qonağı Göyçə mahallının Basakeçər rayon Pəmbək kənd icma rəhbəri, Qərbi Azərbaycan nümayəndəsi. Əli müəllim Şəbəndiyevdir. Əli müəllim, xoş gördük sizi. Çox sağ olun. Əli müəllim, mən Pəmbək kəndi haqqında qısa bir məlumat verdim. Harada yerləşirdi və rayon mərkəzindən hansı ki, neçə kilometr məsafədə yerləşirdi. İndi siz geniş məlumat verin. Biraz tarixinə nəzər yetirək. Kəndin yaranışı, əhalinin orada formalaşması və s. və ilə axır. Buyurun. Göyçə mahallının Basakeçər rayonunun Pəmbək kəndi rayon mərkəzindən 35 kilometr şimal-şərqdə, eyni ilə 35 kilometr Çəmbərək rayonundan cənubda, qonşu Dərə kəndi ilə 4 kilometr, Babacan kəndi ilə 10 kilometr məsafədə dəniz səviyyəsindən 2027 metr yüksəklikdə Göyçə gölünün sahilində yerləşmişdir. Pəmbək kəndi deməli ərazisi 7,8 min hektar olmuşdu. Bunun 800 hektarı əkin yerləri olmuşdu. 300 hektara yaxını sulu yerlər, otaraq yerləri olmuşdu. Qalan hissəsi 60-70% isə otaraq yerləri olmuşdu. Kəndin uzunluğu 3 metr, eni isə 2 kilometrə bərabər olmuşdu. 3 kilometr yəni? Bəli. Təxmini 3 kilometrdən biraz artıq ola bilərdi. Deməli, bizim kəndimiz Göyçə gölündən 1,5 kilometr məsafədə yerləşirdi. Göyçə gölünün ətrafında, yaxınlandı. Bəli, tam demək olar ki, Basakeçər rayonu kəndləri arasında ən yaxın məsafədə Pəmbək kəndi yerləşib, Göyçə gölünə yaxın məsafədə yerləşibdi. Məncə stansiyada keçirdi orada. Bəli, bəli. Deməli, orada bizim kənd Şirvi dəmir yol dayanacağı mövcud idi ki, oradan yəni poyez keçirdi. Orada bu dəmir yol dayanacağından insanlar geniş şəkildə istifadə edirdilər. Rayon mərkəzinə, İrəvan şəhərinə gedib gəlişmələri üçün çox böyük əhəmiyyətə malik idi. Kəndin tarixçəsinə də biraz nəzər yetirək. Kəndin tarixi neçənci əsrə gedir? Deməli, kəndin Pəmbək kəndi çox qədimi tarixə malikdir. Bəzi araşdırmaçıların verdiyi istinalara əsasən mən qeydlər aparacağam. Deməli, Salman Vilayətoğlunun araşdırmasına əsasən jurnalist olubdur. O, çox gözəl də araşdırmalar aparıbdır. 1723-cü ildə Göyçə gölünə Osmanlılar tam nəzarət elədikdən sonra 1728-ci ildə 12 apreldə Əhməd Şah Mehmet Xan oğlu bizim kəndin adını Göldək kimi qeyd edibdir. Yəni, o vaxtı Göldək olubdur. Yəni, Osmanlılar oraya gələndə kənd var imiş. Bəli, əvvəldən də var imiş. Bizim kəndin tarixi haradasa 1300-1500-cü il əsr əvvəllərə gedib çıxır. Çox böyük tarixi olubdur. Sonralar, deməli, 1826-29-cu illərdə bilirsiniz ki, deportasiyalar, müharibələr çox olubdur. Erməni daşınaqları ilə Rus birləşmələrinin nəticəsində kənd yerlə yeksan edilmiş, darmadağın edilmişdi və sonradan yaradılmış Göyçə kəndlərinin siyahısına bizim kəndi daxil eləməmişdilər ki, yəni o kənd elə bir kənd olmamışdı. Amma əksinə elə deyildi. Cəmaat təzdəndən yenidən qayıdıb gəlmişdilər və o kəndi Göldə kəndini yenidən inkişaf etdirmişdilər. O vaxtı kəndin əhalisi 266 nəfər olubdu. Və sonralar, deməli, 1783-cü ilə qədər kəndin adı Göldək kimi qeyd edilibdir. İrəvan əyalətinin, deməli, icmal dəftərində Quşçu dərəsi, Qafqazın 5 versliyi xəritəsində Quşçu dərəsi kimi qeyd edilmişdir. Quruluşca mürəkkəb toponimdir. Deməli, türk etnonomi ilə Quşçu iki dağ, iki təpə və yaxud da düzənlikdə dərin çuxur
mənasını verən bir ifadə olmuşdu. Yəni, Quşçu tayfasının, Quşçu kəndinin iki dərə arasında yerləşdiyi mənasını göstərirdi. Və sonralar, yəni sonrakı tarixdə deyək ki, erməni mənbələrinin əsas səhifələrində kəndin adı Pəmbək kimi göstərilməyə başlamışdı. Və hal-hazırda da bizim kəndin adı dəyişməyibdir, Pəmbək kəndi kimi qalıbdır. Çünki Başakşar rayonunun ümumiyyətlə, Qərbi Azərbaycanda əksər yer adlarını, topun adlarını dəyişdirməmlər elə. Bizim Başakşar rayonunda da əksər kəndlərin adı dəyişmişdir. Bəli. Amma Pəmbək kəndi qalıb. Amma Pəmbək kəndi qalıbdır. Kənddə qədim türk abidələri, alban abidələri var idi mi? Tutaq ki, bizim Göçə mahalında çox, Basakeçər rayonunda alban abidələri çox idi. Deməli, bizim kənddə bir neçə, məsələ, qəbirsənliklər deyək də, belə yerlər var idi. Yəni, abidələr bir elə rast gəlinmirdi, amma qədimi qəbirsənliklər olubdu. Elə bizim, deməli, ən məşhur yerimiz Tuzdaq deyirdik. Orada böyük qəbirsənliklər olub. Ümumiyyətlə, kəndin bir çox sahələrində qədimi qəbirsənliklər olubdur. Məsələ, İskəndərin boyunu deyirdik, orada da olubdur. Elə kəndin, məsələ, cəmaata vermişdilər ev tikmək üçün yerlər. Oralarda, məsələ, Qazırdın qəbir yerləri çıxırdı. Deməli, o Tuzdaqda yerləşən o qəbir daşlarının üzərində ay ulduz şəkilləri və bunlar, yəni, Əsasən, bəli, tutaq ki, alban abidələri, alban qəbristanlıqları da var idi. Bəli, yəni elə... Qanunun özündə, digər kənddə də var idi. Elə oradan da müəyyən eləmək olur ki, burada qədimi Oğuz Türk tayfaları, bəli, məskunlaşıblar. Məskunlaşma qədimdən olubdur. Bəzən qarışdırırlar, tutaq ki, Osmanlı tarixindən başlayırlar, Osmanlıların ora gəlişindən başlayırlar, sonra tutaq ki, Səfəvilərin və yaxud da ki, digərlərin gəlişindən danışır. Amma əslində, tarixini götürdükdə, orada olan abidələrin tarixini götürdükdə daha qədimə gedib çıxır. Və özdə ki, oradan çıxan tarixi abidələr də, o qəbir yerləri də türk mənşəlidir. Yəni, tutaq ki, nə erməni mənşəlidir, nə xristiyan mənşəlidir, yəni türk mənşəli şeylərdir. 7-ci əsrin əvvəlləri, təxminən 1680-ci illər, 8-ci əsrin əvvəlləri, 1715-ci illər, yəni onlardan da əvvələ gedib çıxır tarix. Çox qədimi tarixi olubdur. Müasir tarixdən danışanda biraz bunu qarışdırırlar. Nəyə gəlmək istəyirəm? Pəmbək kəndinin deportasiyaya məruz qalmaları barədə istəyir, biraz danışaq. Yəni, deportasiya çox olub. 1905-ci ildə oldu, 18-də oldu, 47-də oldu və nəyəhət 88-də oldu. O deportasiya dövrünə tarixdə nələr var və müasirdə nələr var? Deməli, bizim cəmaat 4 dəfə deportasiyaya məruz qalıbdır. Sizdə də deməli olub. Bəli, 4 dəfə deportasiyaya məruz qalıbdır. 1905-1907-ci ildə birinci deportasiya olubdur. Onda kəndin cəmaatı Gədəbəyin rayonunda, kəndlərində yerləşibdir. 1907-ci ilin yazında qayıdıblar yenə öz kəndimizə. Onda haradasa 60-70 ev olubdur. 100-150 vətəndaş olubdur. Sonra ikinci qaçqınlıq 18-20-ci ildə olubdur. Bu 18-20-ci ildə olan qaçqınlıq demək olar ki, bizim kəndin cəmaatı üçün çox müsibətlər törədibdir. Yəni, insanlar Ceyran çöldə yerləşibdir, orada istilər insanları tələf edibdir, məhv edibdir. Orada 100-ə yaxın insan istidən, qızdırmadan vəfat edibdir. Onların hər birini başqa-başqa yerlərdə dəfin ediblər. Və sonradan 21-ci ilin yazında başlayıblar yenidən kəndə qayıtmağa. Onda kəndin təxminən 100 ailə geri qayıdıbdır, bir 500 nəfərə yaxın əhalisi geri qayıdıbdır. 10-15 ailə demək olar ki, geri qayıtmayıblar. Üçüncü qaçqınlığımız olubdur, deməli, 45-ci... 47-ci illər ərəfəsi. Hə, təxminə, yəni 53-cü illərdə, bax belə. O ərəfələrdə olubdur, 38-53-cü illərdə olubdur. Bu qaçqınlıqda demək olar ki, bizim kəndin cəmaatı deportasiyaya məruz qalmayıblar. Yəni, kənddə əhalinin sayı çoxalıbdır. Haradasa 1000-1500-ə yaxın ev olubdur. Əhalisi də haradasa 1000-2000-ə yaxın əhali olubdur. Bu dəfə erməni daşınaqlarına qalib gəliblər, kənddən çıxmayıblar. Mübarizə aparıblar. Bəli, mübarizə aparıblar, kənddən çıxmayıblar. Və son qaçqınlıq, 88-ci il qaçqınlığı, bilirsiniz ki, noyabrın axırlarında, dekabrın əvvəllərində kəndin əhalisi deportasiyaya məruz qaldılar.
Azərbaycanın 17 şəhər və kənd kəndlərində məskunlaşdılar. Yəni dağınıq halda, topuq halda heç bir yerdə yerləşdirilmədilər. Bütün Azərbaycanın rayon kəndlərində yerləşdirildilər. Yəni bu qaçqınlıq dövründə kəndimizdə təxminən 250-300 ev olubdu. Əhalisi isə 2500-3000 nəfərə yaxın olubdu. O deportasiya dövründə, axırıncı 88-ci deportasiya dövründə ölüm, itim, problemlər yaşanmadı ki? Bəli, deməli 1988-ci ildə bilirsiniz ki, qış ayına təsadüf elədi insanların bu deportasiyası. Həmin deportasiya dövründə bizim kənddən bir nəfər, İsayeva Sevinç Şahin qızı, anasının qucağında köç vaxtı donaraq rəhmətə getmişdi. Hə, ayaqla onlar, bəli, ayaqla bəli. Keçibdə, gedə bəyə keçibdə. Yəni, körpə idi. Yəni, o donaraq... O, kənddən cəmaat ayaqla gedirdi Gədəbəyə, yoxsa maşınla gedirdi? Maşınla da gedirdilər və ayaqla da məsələ müəyyən hissə cəmaatlar ayaqla da keçirdilər Gədəbəyə ya Tovuzun kəndlərinə. Bax, bu cür də yəni, köç vaxtı. O da yolda, həmin uşaq yolda donub ölmüşdü. Bəli, yəni, köç vaxtı həmin uşaq yəni, yolda donaraq rəhmətə getmişdi. Əlmər, biraz da o, kəndin ziyanlarına danışaq və orada yaşadığımız müddətdə ermənilərlə aranızda olan problemlər, ermənilərin kəndin fəaliyyətinə, kəndin kolxoz, sovxoz olub təbii ki, yəqin ki. Kənd ziyalılarına problemlər yaratmaq, kəndin ümumiyyətlə infrastrukturunda problemlər yaratmaq kimi bu məqamları, yaddaşınızda nələr var, istəyərdim bunu. Yəni, ermənilər orada çalışırdılar ki, nəyə deyə getirmək istəyirəm söhbətimi? Yəni, bir hədəfləri olubdur. Fərqli-fərqli bölgələrin adamlarından danışıram, fərqli-fərqli icma rəhbərlərindən danışıram. Hamı da eyni mərkəzə, eyni mətləbə gəlib çıxır. O da ondan ibarətdir ki, ermənilər çalışırdılar ki, oradan, maksimum gücdən çalışırdılar ki, oradan Azərbaycan ziyalılarını, təhsil alanlar oradan çıxarsınlar. Deməli, bizim kənddə bu təhsil 30-32-ci illərdə yəni, başlayıbdır. Yəni, kəndin yuxarısında Novruzov Paşanın evində, ortasın, kəndin orta hissəsində Seydin və kəndin aşağı hissəsində Nuru. Nurun evində, bunların evləri kürsülü olubdu. Orada 1-2-3 siniflər yəni açıblar və sonradan dövlət 32-ci ildə məktəb açmağa başlayıbdı. 32-ci ildən 38-ci ilə 4-cü sinifə qədər məktəb olubdu. 38-60-cı ildə 7-ci sinifə qədər məktəb olubdu. 60-dan 88-ci ilə qədər isə tam orta məktəb olubdur. Yəni, bizim Pəmbə kənd orta məktəbi müasir tipli böyük bir məktəb idi. Çox təəssüflər olsun ki, qaldı orada. Onun tarixçəsini mən bilirəm. Bilmirəm, desə deyim, görüm, düz bilirəm ya yox. Ermənilərdən biri deputat olmaq istəyib və Pəmbə kəndinə gələndə cəmaat etiraz eləyib ki, bizim kənddə məktəb yoxdur və o həmin erməni deputatın tələb kimi qoyaraq o məktəbi tikdiriblər. Elə bir şey olub. Onu... Bax, mən bunu axsaqqalların birindən eşitmişəm ki, erməni deputatı Pəmbək cəmaatı kənddə tutub və boynuna qoyublar ki, o kənddə məktəb, yeni məktəb tikəsin. Yəni, Göyçə mahalında ən yaxşı məktəb sizin məktəbi. Demək olar ki, Göyçə mahalında birinci olmasa da ikinci məktəb Pəmbək kənd orta məktəbi olubdur. Müasir tipli iki mərtəbəli geniş, böyük bir məktəb olubdur. Orada bütün hər sahə həmin məktəbdə olubdur, yəni hər tərəfli məktəb olubdur. Amma siz dediyiniz fakt doğrusu mən yəni heç də rastlaşmamışam, bilmirəm. Amma yəqin müəyyən tələblər olub ki, bu olubdur. Bəli, çünki sizin kəndin cəmaatı tələbkar olub. O həmin ağsaqqal mənə dedi, o Pəmbə kəndin cəmaatı çox tələbkar idi. Və o erməni Basarkeçərdən deputat seçilən erməni o kəndə gedəndə qarşısını kəsib və o tələbi qoyub o məktəbi tikdiriblər. Ola bilsin, şey, ola bilsin, ola bilər, amma bizim o köhnə məktəb deyirdik, o da böyük məktəb idi, yəni heç də balaca məktəb deyildi. Amma buna baxmayaraq, aşağıda, yəni kəndin ayaq hissəsində böyük, müasir tipli bir məktəb tikildi. O məktəbdən də çox təəssüflər olsun, az istifadə edə bildik. Haradasa bir 6-7 il istifadə edə bildik və sonra deportasiya... Vaxtımız azar elməlim. Biraz da ziyalılarımızdan danışaq və Qərbi Azərbaycandakı izmədəki fəaliyyət barədə. Əvvəl ziyalılarımızdan bir kəlmə deyək. Bizim kəndin deməli ziyalılarından bir neçə nəfərin adını qeyd eləmək olar və ki, müəyyən sahələrdə, aqrar sahə üzrə, kənd təsərrüfatı üzrə Şəbəndəyev Dağıstan, yəni alimdir o sahə üzrə. Onun qızı eyni zamanda torpaqşünaslıq komitəsində işləyir, o da yəni elmlər namizədidir. Sonra kəndimizdən Zeynalov Firudun alim elmlər namizədi olub, APİ-də
müəllim işləyibdi. Zeynalov Yusasif elmlər namizədi olubdu. Zeynalov Şamxar elmlər namizədi olubdu. Çox təəssüflər olsun ki, yəni o hər üç o Zeynalovlar hər bir, yəni hər üçü rəhmətə gedibdi. Allah onlara rəhmət eləsin. Yəni və başqa alimlərimiz olubdu. Kənddə yaşayanda rayon mərkəzində, rayon partiya komitəsində işləyən ziyalılarımız olub Pənbək kəndindən yoxsa? Yox. Demək olar ki, yəni siz özünüz də qeyd elədiniz ki, orada ermənilər bizə imkan vermir. Yəni. Bizim ən böyük vəzifəmiz müəllim olubdu. Bəli. Şəxsən o vaxtı mənim partiyaya keçmək namizədliyim verilmişdi, tərcümə halımız adım hazırlandı, getdi rayona, geri qaytardılar ki, olmaz. Çünki bu ali təhsillidir, yəni bunu partiyaya keçirmək olmaz. Onlar bizə, bilirsiniz, yüksək vəzifə vermirlər. Bizim ona görə də hə, bizim kənddən o sahədə yəni, heç bir insan işləmir. Olmuyor. Yəni o gələn oxuyub gələn Azərbaycan oxuyub gələndən fərqli bir fərq yoxdur hansı ixtisas üzrə oxuyur. Gələn hamısını müəllim eləyirdilər. Bəli. Mən razıyam sizinlə. Gələn hamı müəllim, ancaq yəni, müəllim başqa işlərə qoymurdular. Heç bir işə qoymurdular. Əli müəllim, biraz da icmanın fəaliyyətindən danışaq. Bax, Qərbi Azərbaycan icması prezidentin də iştirakı ilə yaradıldı və qarşıya məqsəd qoyulub böyük qayıdış. Yəni qayıdış konsepsiyası var. O konsepsiya əsasında bizim sülh geri qayıdış planımız var. Bu istiqamətdə Qərbi Azərbaycan icması böyük işlər görür və bu işlərin tərkib hissəsi kimi kənd icmaları, rayon icmaları da öz fəaliyyətini görməlidir. Təbliğatını gücləndirməlidir, kənd cəmatını bir yerə toplamalıdır, gəncləri bu istiqamətdə yönəltməlidir, qadınların fəaliyyətini aktivləşdirməlidir. İstəyərdim biraz da Pənbək rayonu bu fəaliyyətini. Deməli, bilirsiniz ki, cənab prezidentin Qərbi Azərbaycan icmasını yaratmasından sonra biz daha da çox əmin olduq ki, doğrudan da biz öz doğma yerlərimizə qayıdacağıq. Yəni, o kəndin varisləri, insanları öz doğma yerinə qayıdacaq. Necə ki, Dağlıq Qarabağda yəni, vətəndaşlar öz doğma yerlərinə qayıtdılar. Biz ümid edirik ki, doğrudan da biz o yerlərə qayıdacağıq. Deməli, o yerlər, bilirsiniz ki, biz bütün hər şeyimizi orada qoyub gəlmişik. Ata-analarımızın məzarları, gəncliyimiz orada yəni, inkişaf etdirmişdik. O yerlərin havasını, suyunu içmişik. Mütləq və mütləq şəkildə inşallah Allahın köməkliyi ilə, cənab prezidentin köməkliyi ilə biz o yerlərə qayıdacağıq. Biz buna ümid edirik Allahın köməkliyi ilə. Çünki o yerlər bizim üçün vətəndir, doğmadır, əzizdir. Onlar heç vaxt o yerlər bizim xatirimizdən çıxmayacaq və biz o yerləri unutmayacağıq. İcmanın tədbirləri keçirilirmi? Deməli, bəli, icman yaradan, yəni Pənbək kəndi icması yarandıqdan sonra bilirsiniz ki, onun idarə heyətinin tərkibini seçmişik. 12 nəfərdən ibarət idarə heyətimiz var bütün sahələr üzrə. Elm sahəsi, təhsil sahəsi, bəli, idman sahəsi, gənclər üzrə, qadınlar üzrə və s. Yəni 12 yəni idarə heyətimiz var və fəal şəkildə biz öz icmamızda müəyyən iclaslar, toplantılar, kənd cəmaatı tez-tez yəni görüşlərim olur. Yəni Zoom proqramından bir neçə dəfə görüşlərim olubdu. WhatsApp proqramında yəni demək olar ki, həftədə olmasa da bir 10-15 gündən bir yəni mən kənd ictimaiyyətlə görüşüm olur, söhbətlərim olur, danışırıq. Bilirsiniz ki, futbol komandaları yarandı. Pənbək kənd futbol komandası da çox böyük şücaət göstərdi. Demək olar ki, birinci yerə layiq mübarizə apardıq. Yəni bizim futbolçular da çox sağ olsunlar, bizim üzümüzə ağartdılar. Təbii, mən də sizin fikirlərinizlə razıyam və əsas gücümüz gənclərə istiqamətlənir. Müasir gənclər və yaxşı təhsil görmüş, xaricdə yaxşı təhsil görmüş. Bizi dünya miqyasında təbliğ eləyəcək gənclərin hər kəndin içərisində var. Mən inanmıram ki, o hər kəndin tutaq Basar Keçər rayonunun, Göyçə mahalının, ümumiyyətlə Qərbi Azərbaycan kəndlərinin el obasının içərisindən çıxan belə gənclər var. Təbii ki, onlarla ciddi işlər görmək lazımdır və bilirəm sizin də gənclərlə fəaliyyətinizdən də xəbərim var. İdman sahəsində də, elm sahəsində də görüşləriniz olur, tədbirləriniz olur. Var olasınız. Hörmətli tamaşaçılar, xatırladım ki, studiyamızın qonağı Qərbi Azərbaycan icmasının Göyçə mahalı, Basar Keçər rayonu Pənbək kənd icmasının rəhbəri Əli müəllim Şəbəndiyev idi. Sağ olun, növbəti görüşlərə qədər.